Və yeri gəlmişkən, Ermənistanda seçki saxtakarlıqlarının yeni detalları üzə çıxıb. Deməli, Nikol Paşinyanın qardaş oğlu, qaynı, dostu və həkimi, hətta bərbəri də parlamentə üz seçiliblər. Bu barədə Ermənistan mediası məlumat yayıb. Yeni parlamentin hətta cinayət əməlinə görə haqqında məhkəmə prosesi davam edən iki üzvü də var. Ermənistanda seçki saxtakarlıqları bununla da bitmir. Nəticələrə görə seçkidə adları seçici siyahılarında olanların 50%-dən azı səs verib. Maraqlıdır ki, Ermənistan əhalisinin sayı 2018-ci ilin iyul ayının 1-nə 2.969.800 nəfərdir. Ermənistan Mərkəzi Seçki Komissiyasının məlumatına görə isə güya 2.592.481 nəfər seçici var. Adi məntiqə görə 2.9 milyon əhalisi olan ölkədə 2.6 milyon seçici yaşı 18-dən aşağı cəmi 300 min nəfər ola bilməz. Erməni mediası yazır ki, vaxtilə Sarkisyan xaricə köçənləri seçici siyahılarında saxlayaraq sayı süni olaraq artırırmış. Buradan da belə çıxır ki, elə Paşinyan da seçkilərə sırf Sarkisyan dövründə hazırlanan saxta seçici siyahları ilə gedib.